Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xocavənd şəhərində Heydər Əliyev prospektində əşyalı bir otaqdan iki otağa düzəlmiş ümumi sahəsi 56 kvadrat olan tam təmirli qazlı kupçalı 16 mərtəbəli yeni tikili binanın 7-ci mərtəbəsində bina evi təqdim edirik. Deməli, başlayaq buradan sanitar qovşağı. Giriş qapısını gördünüz. Buradan giriş qapısıdır. Burada mətbəx studiya düzəlib. Evdə nə görürsünüz? Hamısı evdə qalır. Pərdəsi, televizoru, mətbəx mebeli, yataq dəsti. Hər bir şey evin içində qalır. Belə bir evdir. Paltar yanına qədər var. Kombisi işləyir vəziyyətdə. Bütün kommunallarla təhsis olunub. Binada iki lift var. Bina tam yaşayışlıdır. Burada yataq otağımız yerləşir və təzə yataq dəsti evin içində qalır. Yəni nə görürsünüz? Hamısı qalır. Buradan balkona pəncərədir. Kombisi hazır, işləyir vəziyyətdədir. Qiyməti də çox münasibdir. Əşyalı qarışıq 58 min manata satışa çıxıb. Real alıcıya aşağı yeri var. Bu gördüyünüz paltaryon, mətbəx mebeli, televizori, xaladelik, hamısı qalır. Burada belə bir balkon. Belə bir balkondur. Kombisi işləyir vəziyyətdə. Nəqdi pul satılıb 58 min manata. Ətraflı məlumat üçün 055-070-375-25 saylı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni video izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.